Bütün bizi izleyen tamaşaçılarımızı selamlıyorum. Ekran karşısında bizi izleyen uğurlu gün arzu edirik size. Bugün de yaşamak güzeldir öz annesine sadık kalarak. Yine sizin karşınızda da yine de belə deyik, öz aparıcısıyla, öz belə deyik, annesine sadık kalarak ve sizin de bugün de hem fikirlerinizi hem de suallarınızı efirimizde gözlüyürük ve aktiv olmağınızı istəyirik. Xoruz ili bize ne vəd edir? Bəs yeni ildə hansı bürc altında doğulanlar uğur gözləyir? Yeri gəlmişkən canlı efirimizin nömrəsi 012-585-35-15-dir. Fikirlərinizi gözləyirik ve bu həftə biz çalışacağız ki yeni il abu havasını tamaşaçımızda yarada bilək ve bəzən insanlar fikirləşirlər ki abu hava yoxdur ama yox, bunu özümüz özümüzdə yaratmalıyıq. Kimsə bizi kənardan nəysə eləməyəcək. Sizin de zənglərinizi gözləyirik, arzularınızı, yeni ildən nə gözləyirsiniz? Ümumiyyətlə 2017 ile bağlı olan fikirlərinizi de bugün efirimizdə səsləndirə bilərsiniz ve efirimizin gedişatında səhhətimizlə də bağlı bir çox nüanslara toxunacağıq. Tamaşaçının da fikrini öyrənmək bizim üçün önəmlidir. Ve bu arada mən interaktivimizi istəyirəm, tamaşaçılarımızı açıqlayayım. Əslində biz herkes evinde demək olar ki, yolkadan istifadə edir, onun oyuncaqlarından istifadə edir. Müxtəlif qiymətə, müxtəlif belə deyək, keyfiyyətə malik olan ve biz düşündük, daşındıq bugün interaktivimizdə belə bir sual qoyduq tamaşaçımız üçün. Yolka ve yolka oyuncaqları sizce zəhərlənməyə səbəb ola bilərmi? Ve bunun belə deyək, efirimiz boyunca cevabını sizden eşidəcəyik. Sonda isə biz açıqlayacağıq sizə. Ve mən istəyirəm ki, siz de aktiv olasınız, cevablarınızı eşidək ve mən alqışlarınızla bura bir insana, bir nəfəri dəvət eləmək istəyirəm. Bugün bizim studiyamızda Tariel bəy qonaqdır. Alqışlarınızla. Hoş geldin Tariel. Hər vaxtın xeyir olsun, əyləş. Bugün Tariel bizə yeni ilin simvolunu gətirib özü ilə bərabər. Əgər tamaşaçılarımız xatırlayırsa, Tariel bir dəfə də efirimizdə qonaq olmuşdu. Hoş geldin, əyləş. Çox sağ olun. Yeri gelmiş ki, çok yaraşıqlıdır. Açıqdı mı mikrofon? Zəhmət olmasa baxın. Danış Tariel. Tariel bizim efirimizdə qonaq olanda vurgulamışdı ki, məndə çok güzel toyuq cinsləri də var. Onlardan birini bugün bizə hədiyə gətirib, həm də simvolik olaraq, belə deyək, efirdə nümunə üçün göstəririk. 6 aylıqdır, elə mi? Bəli, bu Brahma Putra'dır, Hindistan mənşəli xoruzdur. Brahma Putra. Bəli, 6 aylıqdır. Həcmcə bundan da iri olur, prosto yaşı aha, az olduğu üçün. Hələ yaşı azdır. Belki de insanlar kənardan baxanda elə bilərlər ki, o 3 illikdir, ama elə deyil. Əslində, hər kəsdə baxanda belə təəssürat yanır ki, çox böyük xoruzdur. Yox, əslində, yaşı azdır. Və yeri gəlmişkən onu vurgulayaq ki, xoruz ili gəlir qarşıdan. Yəqin ki, əksər tamaşaçılarımız artıq bu barədə bilirlər. Arzu edirik ki, qarşıdan gələn xoruz ili uğur gətirsin hər kəsə. Və xüsusilə də göy cisimlərinə, astronomiya marağı olan insanlar çox inanırlar ki, qarşıdan gələn bu simvollar bizə nə gətirəcək, bu il kimin üçün daha düşərli olacaq və növbəti il bizə hansı işləri görməkdə daha çox uğur vəd eləyir. Astroloq Səbuhi Rəhimli Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. Astrologiya üzrə təhsil alıb. Jurnalistika ilə də məşğuldur. Astrologiyaya aid 31 kitab müəllifidir. Şeirlərdən ibarət kitablarda nəşr edilib. Efirimiz Səbuhi bəy olmadan olmaz. Hoş gəlmişsiniz. Sağ olun, var olun. Necəsiz? Şükür, sağ olun. Qarşıdan xoruz ili gəlir. Çox sağ olsun. Tariel bizə simvolik olaraq qəşəng bir xoruz da gətirib. Qaçır ama efirimizdə dayanmaq istəmir. Deyəsən, işıqlar onu narahat eləyir. Nə vəd eləyir xoruz ili bizə? Əvvəl istəyərdim bu xoruzun özünə fikir verək. Görürsünüz necə yeriyir o? Qalib bir əskər kimi, komandan kimi. Aha. Çox xüsusiyyətlər var ki, insanlarda da istəyərdim ki, o xoruzdakı xüsusiyyətlər olsun. Özünə əminlik. Təsəvvür edin, indi onu saxlayanlar bilər, tülkü, yaxud hətta canavar da yenə hücum eləyəndə gücü çatmasa belə sinəsini qabağa verib, yəni tabi olduğu, rəhbəri elədiyi ailəni, kollektivi qoruyandır. Yerdən bir şey tapır, özü yemədən neçə yerə bölür, qaqqıl deyir ki, toyuq cücə gəlsin, onu yesin. Yəni belə şey var, həmişə oyaq olandır, indi daha ətrafı, yəni çox belə mərdanə xüsusiyyəti olan
Heç vaxt başını aşağı gəlmir, şax yeriyir, şəslə yeriyir. Bu artıq onun qəhrəmanlığı deməkdir. O ki, qaldı gələn ilə, girişdə çox gözəl dediniz. İllər onsuz da gəlir, gedir. İllərin xasiyyətinə, xarakterindən daha çox bizim o illərə münasibətimizdir. Bəli. Bizim o illəri zənginləşdirməyimiz, gözəlləşdirməyimizdir. Ona görə də bu qarşıdan gələn xoruz ilində də ilk növbədə insan özü həyatını, ilin özünü mənalı gözəl eləməlidir. Bəli. Yəni elə şeylər var, o təkcə illərə aiddir. İnsan dürüst olmağıdır, vicdanlı olmağıdır, çalışqan, zəhmətkeş olmağıdır. Şəxsimizdən yəni, asılıdır. Bəli, şəxsimizdən asılıdır. Bəzən elə filan ilə mənə düşməyədir, filan ilə. Sadəcə hər ilin öz xarakteri, öz oyun qaydası, öz belə deyək, ənənəsi var. Sadəcə astrologiyanın da məramı, məqsədi odur ki, onu insanlara çatdırsın ki, belə deyək, bir kod kimi. İnsanlar da ondan lazım qədər istifadə eləsin. İndi lazım olduqca danışarıq. Yəqin ki, tamaşaçılarımız əslində qarşıdan hansı gəlir deyə ilk olaraq fikirləşirlər ki, nə iş görək? Yəni, belə deyək, ümumi düşünsək, ümumi cavab versək bu suala, nə deyə bilərik? Belə deyək ki... Düzdür, haradasa biraz simbolik olaraq onu əks elətdirdi ki, xoruz necə, belə deyək, heyvandır, necə quşdur. Amma, belə deyək, düşərli olması üçün, məsələn, biznesəmi, işimi dəyişək, yəni hansında uğur qazana bilər insanlar? Ümumiyyətlə, düzdür, elmi faktorlara sökənməsə də bu illərin adlandırılması. Amma hər halda 10 min ilin sınağından keçən bir şeydir. Ulu insanlar ilin hamısının xarakteristikasını, baş verən hadisələri nəzərə alıb, birinə meymun, birinə xoruz, birinə qoyun ili. Gözü deyir, qoyun ili bolluq ilidir. Siçan ilində deyir, kasatçılıq olacaq. Xoruz ili də bir qədər siyasi ildir. İnsanların iç potensialını üzə çıxartmaq ilidir. Donub qalan, məsələn, meymun ilində biraz belə müəmmalı hadisələr çox olurdu. Gizli qalan, uzandıqca uzanan, yeşinə səhliyik. İnsanlar yorulurdu. Xoruz ilində konkretlikdirmi? Konkret, amma xoruz ilində konkret və qısa müddətlidir. Yəni, burada uzatma bir şey yoxdur. Hər kəs qısa müddətdə öz fikrini deyib, qətiyyətini göstərəcək. Xoruz ili bizdən nə tələb edir? İlk növbədə dürüst olmaq ən başlıcası. Fikrini cəsarətlə, çəkinmədən demək doğru fikrini təbii ki. Biraz xoruz ilinin mənfi tərəfləri də odur ki, insanların bir qədər bir-birinə inamı zəifləyir. Şübhə yaranır. Bu yaxşı olmadı. Şübhədə insanı hər bir mənfi fəsada yönəldə bilər. Sadəcə olaraq o qədər etibarlılıq göstərmək lazımdır ki, yəni, şübhə eləməsinlər. Xoruz ilində tək başına iş görmək, tək başına layihələr həyata keçirmək bir qədər çətindir. Mütləqdir ki, vəhdət yaransın kollektivlik, kollektivçilik formasında. Güc birlikdədir, hə? Bəli, güc birlikdə olsun. Mən Taril-dən soruşmaq istəyirəm. Əslində, Taril, düzdür, özün dedin ki, maraq sahələrin çoxdur. Məsələn, onun növünü də dedin ki, xüsusidir. Yəni, bu həyətdə baxdığımız adi toyuq cücədən biraz fərqlənir, başqa növdür. Özəlliyi var mı? Məsələn, çətin baxırsan, ya da artımı çətindir? Bayaq qeyd elədiyim kimi, bunlar Hindistan mənşəlidir. Yəni, istəyə daha çox örgəşmişdir. Ona görə bizim yerli toyuqlar kimi biraz soyuq havada cücə vaxtı qalmağı çətindir. Ona görə yumurtadan çıxanda cücə vaxtı soyuq şəraitdə bəli, ölürlər. Ancaq isti, yəni 30-32 dərəcə temperaturda qalmalıdır 15-20 gün ərzində. Bundan sonra normal yerli bizim baxdığımız cins toyuqlar kimi bəli temperaturda yaşaya bilirlər. Adi buğda yeyir, yəni buğda, qardalı, arpa, bəli. Çünki bəzən olur ki, cins heyvanların özünün məxsusi yemləri olur. Deməli, rahatdır baxmaq haradasın. Biraz istəyə əməl eləmək bəli, lazımdır. Mən otan verilişdə qeyd eləmişdim əslində. Yəni, bu 6 aylıqdır deyim kimi, yəni boyuna baxırsız hündürdür. Çünki bu cücə vaxtından vitaminli tərkibi zəngin olan yemlərlə qidalanıb. Yəni elə baxılsa daha yaxşı olar. Ancaq belə normal buğdayla da baxıldıqda, yəni böyüyür. Banlayır mı? Təzə-təzə banlayır hələ. Yəni həcmi iri olsa da yaş az olduğu üçün təzə-təzə banlayır. Maraqlıdır. Geri gəlmişkən bu arada bir reportajımız olacaq. Biz elə 2017 dedik, qırmızı xoruz eli dedik. Yadımıza düşdü ki, tamaşaçılarımızın daha çox marağı olan sahələrdən biri də məşhurların həyatıdır. Görəsən, bu ildə dünyaya gələnlər kimlərdir? Xoruz ilində anadan olan insanlarda xüsusi istedad var. Belə istedada malik insanlar yəqin ki, sizin də aranızda var.
Tünd xasiyyətli xoruz uca səslə gələn ilin parlaq və sürprizlərlə dolu olacağını xəbər verir. Gələn il od ünsürü altında təhvil olunur. Bu isə o deməkdir ki, uğura və çiçəklənməyə mane olan problemlərdən qurtulmaq üçün çoxlu şans var. Uğurdan söz düşmüşkən, bir sıra tanınmış siyasətçilər, artistlər, idmançılar, biznesmenlər, yazıcılar, kral ailəsi üzvləri məhz xoruz ilində doğulublar. Dünya şöhrətli müğənni Elton John, görkəmli Böyük Britaniyalı, Amerika və Fransa kino rejissoru, ssenaristi Roman Polanski, Amerikalı aktrisa Melanie Griffith, aktyor, yazıcı, bəstəkar prodüser Steve Martin, sevimli obrazlarla tanınan Richard Harris kimi ulduzlar bu ildə dünyaya gəliblər. Əgər xoruz ilində doğulmuşsunuzsa, sizin də mütləq bir istedadınız var. Sadəcə kəşf olunmalısınız. Yəqin ki, xüsusən də bu il... Çox sağ olun, xoş gəlmişsiniz. Daha doğrusu, xoş gəlirsiniz. Əslində, insanlar xüsusən də öz doğulduqları il gələndə, yəni, hakim olduğunu bildirməlidir. Gəldiyini bildirməlidir. Xüsusən də həmin ildə olan insanlar çox sevinirlər ki, biz dura gedək. Onlar da efirə qoşulur da, əgər anlayışdı qarşılıyor. Onlar da bizlə nə alaqı saxlayırlar, hə? Düz. Həqiqətən xoruz ili anlayışlı ildi. Demək olar, yəni... Gizlilik olmayan bir ildir. Hı-hı. Həm də bu xoruz ilində doğulanlar bir neçə il var, çox azdır, 3 təxminən. Bu ildə doğulanlar lideri xarakteri olan insanlardır. Hı-hı. Yəni, lider olmaya da bilər, amma lideriyə gedən yolu digərlərindən daha yaxşı bilirlər. Yəni, o xüsusiyyətin onlarda yəni, daha yaxşı xoruz ilində doğulanlar, bəli, hansı sahəyə, harasa düşürlərsə, ən azı situasiyanı hamıdan tez anlayıb, hansı taktiki gedişləri eləməyi hamıdan yaxşı bilirlər. Bəlisə, kimsə təmbəllik eləyib eləmirsə, kimsə biraz səviyyəcə aşağı insanlara inanıb, addım atmırsa, o özün şəxsi, fərdi problemidir. Amma yəni, bunlar yaranışdan belədir. Xüsusən də, ta ki, xoruz ilinin od ünsürüləri, xoruz ilinin əqrəb bürcü, xoruz ilinin məsələn, buğa bürcü, bunlar çox güclü xarakterdir. İdarə etmə keyfiyyətləri yüksək olan insanlardır. Aha. Həm də xoruz ilində olanlar bu il sevinəcəklər ki, hə, bizim ilimizdə düşərlidir bizim üçün. Amma düşərli olması üçün biz də hərəkət eləməliyik ki, bizim ilimiz bizə düşərli olsun. Yəni, evimizdə oturaq, hə, mənim ilimdə uğur gələcək. Bu da olmaz. Təbii ki. Şəfalı bitkilər haqqında nə bilirik? Özbaşına bitkilərdən istifadə hansı ciddi fəsadlar yarada bilər? Çoxsunun evində, həyətində olan, amma istifadə etmədiyimiz bitkilər min bir dərdə dərmandılar. Beyşəkər mütəxəssis, doğru bildiyimiz səhvləri deyəcək. Səs-səsə veriblər. Yeri gəlmişkən, xoruzun qiyməti neçədir, Tariyə? 50 manatdır. 50 manatdır. 50 manatı ala bilərik də onu. Bəli, bəli. Bu da bəli. Onun səsi. Bayaqın səsini eşitmək istəyirdik, səsini də eşitdik. Ola keçim. Hə? Yer gəlmişkən, burada da çox maraqlı cinslər var, onları da ara bir kameramanlarımız göstərirlər, çox qəşəngdirlər. Həm xoruzlar, həm fərə, yoxsa hər ikisi xoruzdur? Eyni cinsdir, biri xoruzdur, biri fərədir. Fərəli. Paduan cinsidir. Çinə aiddir, yəni Çindən gələn heyvanlardır. Çindən gəlib, Çin növləridir. Çox maraqlıdır. Studiyamızda Akim Muxtarla əyləşib. Xoş gəlmişsiniz. Alqışlayaq Səhmət olmasa qonağımızı. Əslində, doktorumuz çox tez studiyamızda qonaq olub. Çoxdan da görmürdük sizi. Xoş gəlmişsiniz. Çox sağ olun. Yeri gəlmişkən, biz bayaq bitkilərlə də bağlı anons verdik. Nə deyə bilərsiniz? Siz əslində, belə deyək, təbabətin gücünə inanan doktorsuz. Bəli. İlk öncə... Mən televiziya tamaşaçılarını, bu studiyanın rəhbərliyini və burada çalışan bütün əməksevər insanları qarşıdan gələn yeni il münasibəti ilə təbrik edirəm. Onlara gələn ildə uğurlu həyat, əminamallıq və can sağlığı arz edirəm. İkinci, bitkilər haqqında, yəni bitkilərin insan orqanizmasına... Xeyri və ziyanı haqqında yəni, müxtəlif fikirlər var. Yəni, insanlar yer üzənə, canlılar yer üzənə peyda olandan bugünə qədər yəni, həmişə kimya
elmi inkişaf edene kadar bütün devletlerde yani bitkilerden hastalıkların muhafazası için tabipler öz sözlerini deyirlər. Yani bu 40-cı illere kadar 45-ci illere kadar ancak bitkilerden bütün hastalıkların muhafazasında istifadə ediblər. Yani 43-45-ci illerden sonra kimya inkişaf elədikcən kimya artık sıxışdırıb bazardan bitkileri çıxardıbdır. Bugün isə bitkiler yeniden özünü meydana atıbdır. Yani aslında insanlarda da inan belədir. Yani əvvəl kimyəvi dermanlar daha çox istənirdisə, indi belə deyək, təbabətə doğru getməyə başlayıb. Azərbaycanda yani bu bitkilərlə müalicə tarixi bu gedir çıxır 1850-ci, 70-ci illərə. Yani Şirvan təbibləri, Naxçıvan təbibləri, Təbriz təbibləri həmişə yani bu bitkilərlə. Mesela İbn Sina'nın özü, Hipokrat'ın özü həmişə bitkilərlə insanları müalicə eləyərlərmiş. İndi bugün kimyəvi preparatların insan orqanizmasına verdiği ziyanının xeyrindən çox ziyanını biləndən sonra bir çox ölkələr, məsələn şərq ölkələri, Çindir, Koreyadır, Malayziyadır, Yaponiyadır, bunlar artıq 25-30 ildəndir, artıq keçiblər tam sırf bitki mənşəli yəni bioaktiv maddələrin qəbuluna. Yəni yenə günləri, də təbiyyətə, yenə də onun gücünə sığınırıq. Bəli, bəli. Məsələn, Yaponiyanın özündə, Çinin özündə axırıncı statistikanı götürsək, yəni axırıncı illərdə orada bir çox sağalmayan xəstəliklər, rakdır, qaraciyər xəstəlikləridir. Bunlar artıq demək olar ki, yox dərəcəsindədir. Sonsuzluqdur. Məsələn, bu saatı uzun ömürlülər Yaponiyada, Çində daha çox təşkil edir. Azərbaycanın özündə də vaxtilə bu bitki mənşəli preparatlardan, bioaktiv maddələrdən çox geniş istifadə ediblər. Bugün həyatımızda gedən kataklizmlər, ondan sonra... Doktor, özür istəyirəm, reklam fasiləmiz olacaq. Davam eləyəcək, diqqətiniz bizdə olsun. Bayaq doktorumuz vurguladı ki, əslində insanlar bir müddət kimyəvi dərmanlardan istifadə edirlər və yenə də təbiətə qayıdırlar və ana təbiətə söykənirlər bu gücünə görə və insanlar çalışırlar ki, artıq təbii olan nələrləsə özlərini müalicə eləsinlər və problemlərdən təbii üsullarla can qutarsınlar və birazdan burada gəlişini çox gözlədiyiniz və həqiqətən də məsləhətlərini eşitmək istədiyiniz bir insan olacaq. Suallarınızı gözləyirik, ünvanlaya bilərsiniz, cavablandıracaq. Fitoterapevt Rafiq Cərullayev 30 ildən çoxdur ki, bir çox xəstəlikləri bitkilərlə müalicə edir. Psixologiya üzrə də təhsil alıb. Hal-hazırda Antalya'da özəl klinikada çalışır. Hoş gəlmişsiniz. Sağ olun. Hər vaxtınız xeyir olsun. Xeyir olsun. Nə vaxt ki, biz belə deyə şəfalı bitkilərdən danışırıq, insanlar həqiqətən də dörd göz açıb izləyirlər ki, görə bəlkə hansısa bir məsləhəti bizim də xeyrimizə yarayar. Əlbəttə. Yenildən gözləntiləriniz nədir? Yenildən gözləntilərim. Valla, çox belə bir şey deyə bilmərəm. Ona görə ki... Yəni, xüsusi bir planınız var mı ki, 2017-də eləyəcəm deyirsiniz? Təbii ki, plan, hər kəsin planı var. Amma mən 2017-ci ildə indi elə bir yüksək şey deyə bilmərəm. Amma arzu edirəm ki, 2017-ci il çox xalqımız üçün yaxşı olsun, dövlətimiz üçün, hakimiyyətimiz üçün. Əlbəttə, inkişaf olsun, iqtisadiyyatımız, sanayimiz, hamısı inkişaf eləsin. Yəni, dövlətimizin başucu olsun. Onu deyə bilərəm. Amma 2016-cı ildə heç də yaxşı keçmədi. Biraz insanların tələbatına uyğun olar, onların maddi, mənəvi maraqları biraz sıxıntı gətirdi onlara. Həm dünyaya, həm də bizə, insanların əhval ruhiyyəsi biraz pozuldu. Əsəb sistemi biraz gərgindi, sıxıntı keçirdi və o bəzi xəstəliklər var ki, onlar hamısı yavaş-yavaş üzə çıxdı, qalxdı. Şəfalı bitkilər haqqında nə bilirik? Öz başına bitkilərdən istifadə hansı ciddi fəsadlar yarada bilər? Çoxsunun evində, həyətində olan, amma istifadə etmədiyimiz bitkilər min bir dərdə dərmandılar. Peşəkar mütəxəssis, doğru bildiyimiz səhvləri deyəcək. Xüsusən də, bax, elə bayaq əsəb dediniz, stres dediniz. Stresdən çıxmaq üçün insanlar nədən istifadə edə bilərlər? Bax, belə
başlayaq da. Hı -hı. Hər şey insanın başından, beynindən, ağlında olan o düşüncəsindən başlayır. Hı -hı. Bu da gətirir əsəbə. Kimin əsəbləri sakitdir, onun bütün problemləri hamısı yavaş-yavaş həll olacaq. Hı -hı. İstəyir həyatı, istəyir ailəsində, istəyir bacarında, qabiliyyətində, maddi durumda hamısını yavaş-yavaş ağınla həyata keçirdəcək. Əsəb sistemi nədir? Biz bu sinir sistemi, nevroloji problem deyirlər buna da. Əsəb sistemi nədir? Əsəb sisteminin əsas vəzifəsi insanların ümumiyyətlə təbiəti qavrama, əsəb sistemi qavrama, duyma, dərk etmə simvoludur. Biz bütün həyatımızı, əlaqəmizi təbiətlə, ondan sonra insanlarla birgə fəaliyyət qurmaq üçün, bir-birimizi başa düşmək üçün, yəni əlaqə yaradır. Bu əlaqədə sinir sistemi. Əgər sinir sistemi pozulursa, əlaqələrimiz hamısı batacaq. Hər gün bunu şahid olam ki, kimi dindirirsən deyir ki, əsəblərim sakitdir, əsəbim xəstədir, əsəbim gərgindir, əsəbləşirəm, yoxsa hər şey yaxşı olar. Amma deyəndə niyə görə başlayır, çaşır, baxır, əsəbləşirəm də. Və mən deyim, əsəb niyə görə əsəb yaranır? Əsəb ondan yaranır ki, insanın düşüncəsini dağıdan, onu körüyən, psixoloji, ondan sonra bir çox emosional, dağıdıcı hissər, duyğular var ki, insanlar birinci bunları dərk eləməlidir, bunu düzəltməlidir. İnsanlar bunu illərlə, aylarla, 10 il, 20 il, 30 il o bədənində, qəlbində gəzdirir. Məsəl üçün, paxıllıqdır, kindir, nifrətdir. Yəni, bir haşiyədən çıxım, hər şeyin kökü incilikdədir. Bu incilik hər şeyin səbəbidir. Yəni, bunu gəzdirir qəlbində, o qəlbi paslandırır. O paslı qəlbi də bədənimiz içində gəzdiririk. Ondan sonra başlayırıq, neçə illərdən sonra ağrı tapmağa. Yəni, o dağıdıcı fikirlər bizə cəza verir, o cəza da bizə ağrı verir. Biz ağrını görürdür, həkkədə həkim xaric eləmə, nə istəyirsən, eləyirəm sənə üçün, canım qurbansa, başa dönüm və sən məni sağal. Həkim də əlindən gələni eləyir, başlayır müalicə eləməyə. Məyən vaxt keçir, yenə də başlayır xəstəliyi. Ya da ki, orada sağalır, başqa orqandan çıxır. Mənəvi dünya düzəlir, hə? Mənəvi dünyada problem. Ona görə də o qəlbi düzəltmək lazımdır. Onu həyatımız boyu gəzdiririk. Və insanlarda belə bir şey var da. İstəmədiyimiz, bəyənmədiyim şeyləri yaxşı bilirik. Amma bəzi şeylər var ki, nə dərk eləyə bilmirik. Və yaxud da həyatımız boyu başa düşə bilmirik. Ondan sonra başlayır birinci baş ağrısı, yuxsuzluq. Bundan sonra bir çox sinir sisteminin vəzifəsi ilə bağlı xəstəliklər başlayır. Məsələn, baş ağrı çox müraciət edirlər. Baş ağrıdır, migrendir. Bunlar nədir? Müxtəlif səbəbləri var. Üzr istəyir, bu səbəbləri izah eləməmiş bir tamaşaçımız var. Onu eşidək sonra davam edək. Olarmı? Ziyəddin bəy, telefon xəttində deyirlər. Alo. Alo, salam. Hər vaxtınız xeyir olsun. Olarmı televizorun səsini alasız? Alo. Olarmı televizorun səsini alasız, biz telefondan sizi rahat eşidək. Olarmı? Həh. Buyurun. Bərdədən zəng vururam sizə. Çox gözəl, buyurun. Əvvəla ARD kanalının əməkdaşlarını, qonaqları, eləcə də xalqımızı salamlayıram. Qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlarının həmrəylik günü münasibəti ilə, eləcə də 2017-ci təqvim ili başlanması münasibəti ilə təbrik edirəm. Təşəkkür edirik. Zəng vurmaqda məqsədim buydu. Rafiq həkimlə mən demək olar ki, bir 10 ilə yaxın müddətdə tanışdığım var. Dostsuz mu? Hərbi xidmət dövründə bir çox xəstəliklərə məruz qaldım, yəni xəsarətlər aldım, travmalar aldım. Səhətim çox, necə deyim sizə, acımacaqlı haldaydı. Rafiq həkimlə tanış olandan sonra o mənə bitkilərlə, çiçəklərlə müalicələri təlif etdi. Nə vaxtdan müalicə olundunuz? Bir 10 il deyək ki, belə də olar. Yəni, az bir müddət deyil. İndi necəsiniz? Yəni, bir çiçəklərlə, otlarla müalicələr barədə eşitmişdim, bilirdim. Amma onu, necə deyim sizə, elmi şəkildə, məsəl üçün, mütəxəssis göstərişlərlə uyğun qəbul eləməmişdim. Ümumiyyətlə, inamınız var idi mi belə müalicəyə ki, məsələn, hə, bitkilər sizə şəfa verəcək? İnamınız var idi mi? Onu bilirdim ki, məsələn, bitkilərlə müalicə, amma daha, məsələn, əlimizin altında olan bitkilərdən
Bəziləri var əlimizin altında, bəziləri yoxdur. Ona görə də belə necə deyirlər? Axtarışa çıxırsınız. Amma Rafiq həkimlə tanış olduq təsadüfən. Bu vaxtı özü təlif elədi. Çox sağ olsun. Onun müalicələri çox müsbət nəticələr verdi. Onu da qeyd edeyim ki, Rafiq həkimin əzərində biotok var. Mənim aldığım vəfalı kəlləbeyin travmalarının ağrılarını bir neçə seansa demək olar ki, yüngülləşdirdi. Yəni, hər tərəfli sizə yaxşı təsir eləyib, belə mi müalicələri? Həlbət ki. Təşəkkür edirik zənginiz üçün, fikirləriniz üçün. Başqa tamaşaçılarımızın da biz fikirlərini eşitmək istəyərdik. Suallarınız varsa Rafiq doktora buyura bilərsiniz. Xüsusən də streslə bağlı, qara ciyərin mühafizəsi ilə bağlı bax, suallarınız varsa, təbii bitkilər vasitəsilə əgər müalicə etmək niyyətiniz varsa, doktor sizə məsləhətlərini verə bilər. Rafiq bəy sizə öz məsləhətlərini verə bilər bununla bağlı. Məsələn, biz stresi götürsək, daha çox stresdən bugün insanlar çıxmaq istəyir. Əslində, çox gözəl vurguladınız ki, istənilən halda bunların baş verməsi üçün bir səbəb var. Və bu da bizim mənəvi dünyamızdan irəli gəlir. Biz həmişə əzalarımız diqqət alırıq, amma mənəvi dünyamız yaddan çıxır. Ora bir, belə deyək, diqqətimiz mi deyim, qayğımız mı deyim, kənarda qalır və heç vaxt da başa düşmürük ki, əslində bu bizim içimizdən, o mənəvi dünyamızdan qaynaqlanan problemlərdir ki, təəssüf ki, yaşayırıq. Və stres. Bugün əksər insanın yaşadığı o problem. Kim nəzə ya problem olur, ya belə deyək, həyatın axarı buna gətirib çıxarır. Neyiniyək? Hansı bitkilər bizim köməyimizə gələr? Birinci deyim də, bu stresin yaranmasına, bayaq dediyim kimi, bir çox səbəblər var. Mənəvi, psixoloji və yaxud da fiziki. Yəni, ən çox streslə bağlı nədir? Baş ağrıdır, yuxusuzluqlardır. İnsanlar bütün günü gündüz eləyə bilmədiyi şeylərə axşam uzananda yerinə başlayır öz daxilində həll eləməyə gecənə. Sonra yuxu pozulur. Yəni, insanlara 12 saat yetmir. Ay, sağ ol. Səhər-səhərdə durur, yorğun halda başım ağrıdır. Qoy bir dənə tabletka içim, başımın ağrısı geçsin. Baş ağrısına yüksək qan təzyiqi ola bilər, aşağı qan təzyiqi, göz, qulaq, burun, ondan sonra iltihabı ola bilər, daxil orqanların xəstəliyi ola bilər, ondan sonra zəhərlənmə ola bilər, ondan sonra bir çox xəstəliklər. Yəni, bunların hamısı tibbi müayənədən keçəndən sonra biz müalicəni təyin edirik. Yoxsa elə belə öz başına yox. Bu bir. Ondan sonra burada emosional, psixoloji təsirlər var, o bayaq dediyim kimi. Bunların özünə uyğun bitkilər veririk. Bayaq indi yoldaş sağ olsun, çox yaxşı qeyd elədi. Bəzən soruşurlar ki, zəng edirlər ki, başım ağrıyır, falan xəstəlik var, hansı bitkini deyərdiniz içərim. Deyirəm, axı, çox bitki var. Mən sizi görməmiş, bilməmiş, baş ağrına səbəb çox daha. Bəs hansı xəstəliyi, o xəstəliyi necə müalicə eləyə bilərik? Yox, bir dənə bitki yaz. Deyirəm, yaxşı, mən bitkini yazdım sizə, dedim. Birdən o bitki sizə düşmədi. Və yaxud da 710-a yoldan, yol qırağından yığılmış bir bitkini aldınız. Və yaxud da bir köhnə neçə əl qalmış. O bitkini içəcək, kömək olmayacaq, sonra o bitkiyə də inamınız itəcək. Ona görə də bu şeyə biraz düzgün yanaşmaq lazım. Əslində çox doğru vurguladınız. Məsələn, sizdən məsləhət alan insanlardan belə deyək, analiz mi istəyirsiniz? Əlbəttə, o kökürən olmaz. Əlbəttə, tib müəssisələrində indi bu saat güclü laboratoriyalar var, ondan sonra müayinə üsulları var. Birinci oradan keçməlidir, sonra da müalicə. Yəni, dərdini konkret bilməliyik. Əlbəttə, hər dərdin öz dərmanı var. Nəyə görə deyə bilər bəs? Mən əlavə bir şey demək istəyirəm. Mən bir özümə borç biləm, bir vicdan borcu ki deyim. Rafiq müəllim çox təəssüf ki, Azərbaycanda çox az adam tanır. Antalyada Avropanın ən böyük 4 poliklinikasından birini işləyir. İndi gəlib bir ay, neçə ay, hələ ki buradadır. Bu adam, məsələn, otları elə aptekdən almır, başqa yerdən almır. Elə ot var, məsələn, deyir, Axsu dolambacından iyun ayında sər-sər şehli yığmaq lazımdır. Qaranlıqda qurutmaq lazımdır. Elə şey var, deyir, məsələn, Sabirabadda su qovuşan yerdən yığmaq lazımdır, onun effekti olur. Mənim özüm şəxsən, həm o vaxt könüllü müharibə dolanda bir neçə dəfə minəyə düşmüşəm, çox pis vəziyyətdə. Ayaqlar travma zərbəsi almışdı, həm nevroz kimi bir şeylər var, sinirim tamam sıradan çıxmışdı, bayaq o tamaşaçı da dediyi kimi. Kontuziya təbii ki alırsan, revmatizm çox kəskin dərəcədə idi, insan az qala bəzən zəif olsa özünə ölüm arzulayır. Rafiq müəllim
İndi o vaxtdan müntəzəm görüşürük. Elə otlar, bəziləri var onun yağını çıxardır. Təsəvvürün, kəlik otunun yağını çıxardır. Quru bir şeydən o yağı əldə eləmək, onu düzəltmək çətin. İnan ki, bugün quş kimiyəm. İndi bir şey olanda, bir də indi bölgələrdə bilmem, Bakıda çox dəhşətli qrip yayılıb. İki bölgələrdə də var. İki həftələrdə, həftələrlə yerdə yatanlar. Mən təzə başlayan kimi, məsələn, ot aldı və mənim yaxın ətrafım. İki günə tamam sağaldı. Yoxsa mən inan ki, bugün də hələ yerdə yatardım. Yəni, onu bilənlər var. Amma çox adam bəlkə də adi yanaşır ki, bu... İndi bir bitki çox yerdə bitə bilər, amma şəfası nə dərəcədə? Onun miqdarı məsələsi var. İndi belə də, inşallah tanıyarlar. Onların yığılıb qurudulma vaxtı var, saxlanma müddəti var. Bunlar hamısı mühüm rol olur. Yoxsa elə tərkibindəki... bitki samandır ki, məsələn, alıb onu dəmləyib içəsən. Bax, indi hazırda qrip... Afət xanımı eşidək, olarmı? Afət xanımı eşidək. Alo. Sona xanım, salam. Salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qarşıdan gələn bayramınız da mübarək. Təşəkkür, sizin də, ailənizin də bayramı mübarək. Buyurun. Çox hörmətli doktorum Rafiq Cəlilayev idi ekranda gördüm. Çox, sizin də doktorunuz. Təşəkkür edirəm ki, məni efirə bağladınız. Təşəkkürlərimi bildirdim. Mən sadəcə bir... Sir deyilsə, bilmək olarmı, nədən müalicə olmuşsunuz, Afət xanım? Mən qara ciyərimdə piylənmə vardı. Bu tamamilə gedib. Demək, ödümdə xırda bir daş var, o da əriyib. Sonra mədə bağırsaq problemim var idi. O da keçibdi və sizə deyim ki, mən 2 ildir qrip virusuna yaxalanmıram. Yəni, mənim immunitetim çox güclənib. Nə gözəl. Yəni, mən çox təşəkkür bildirirəm həkimimə və ona can sağlığı arzulayır, eləyirəm ki, həm biz ona müraciət eləyəndə bizim dərdimizin çarəsini tapır. Yəni Afət xanım, Rafiq bəylə tanış olandan sonra belə deyir, rəfiqələrə, qohumlara məsləhət görmürsünüzmü? Yəni o artıq sizin adətən insanlar belədir. Bir yaxşı mütəxəssis tapan kimi, hə, başqa heç kəsə getməyin, mən yaxşı bir mütəxəssis tapmışam, onunla məsləhət eləyək, deyirsinizmi? Bəli, bəli, deyirəm də və gedənlər də olub, yaxın adamlarımı aparmışam yanına. Çox böyük köməyi olubdu, çox. Yəni, çox təşəkkür edir. Hətta mənim qızımın biraz qəbzli problemi olanda onunla məsləhətləşirəm və onu düzəldirik, aradan qaldırırıq. Təşəkkür edirik, Afət xanım. Vallahi kimyəvi tərkiblərdən acığım gəlir və o dərmanlara heç vaxt qaçmamışam. Mən çox təşəkkür edirəm. Həkimimə. Çox sağ olun. Öpürük sizi buradan. Təşəkkür edirik. Sağ olsun. Çox sağ olun. Yer gəlmişkən çaylarımız gəldi. Mən götürüm. Rafiq bəy, siz bu arada bizim tamaşaçılarımıza vurğulayan stresi yaşayan insanlar neynəsinlər? Təşəkkür edirəm Türkan. Yer gəlmişkən çox gözəldi saçlarındakı. Stresə yaşayan insanlarla birinci bu stresi yaradan səbəbləri aradan qaldırmaq. Buyurun. Art treninqlər, ondan sonra bir çox hipno seansları edirəm. Sonra da lazım olanda bitki kürləri düzəldirəm, bitki yığımları. Buyurun, boğazınızı yaşlayarsınız. Verirəm, müalicə olunurlar. Bu arada tamaşaçılarımızın da əgər sualları varsa, yenə də streslə bağlı və qara ciyər problemləri ilə bağlı, Rafiq bəy sizə öz məsləhətlərini verməyə hazırdır. Bir şey deyim də. Buyurun. Son vaxtlar bu infeksiyon xəstəliklər çox yayılıb. Ən çox xroniki hepatit xəstəliyi. Deməli, bu xəstəliyin də yaranmasına bir çox əlamətlər var da. Bu daha doğrusu bu laboratoriya müayinəsi zamanı. Sizin üçün qaraciyər elə orqanı ki, onu mütləq onu yaxşı yoxlamaq lazımdır. Müayinə eləmək lazımdır. Analizlər var. Yəni, klasik, ayrı-ayrı konkret bir diaqnozu. Yəni, o xəstəliyin səbəbi çox şeydən ola bilər. Birisi xəstəlikdən, uşaq vaxtı məsələn keçirilən o infeksiyon xəstəliklərdən ola bilər. Ondan sonra bir çox adamlarda görsən alkoqollu içkilərdən olur. Ondan sonra çox dərman qəbul edən adamlarda zəhərlənmə baş verir. Görsən qanında allergiya, müxtəlif əlamətlər olur və s. çoxdur. Yəni, mənim o... Hər şeyin gəlib bir qara ciyərimizdən keçəcəyini düşünməliyik də. Bəli. Deməli, mən belə kürlər, bitkilər hazırlayam qara ciyər üçün. Bu bitkilərin vəzifəsi nədir? Qara ciyərin daxilindəki kletkalarda maddələr mübadiləsini yaxşılaşdırır. Tam maddələr mübadiləsini düzəldir. Öd kisəsinin ifrazını yaxşılaşdırır. Bundan öd yolunda qatlaşmadır, qalınlaşmadır. Xırda yığıntılardır, əyriliyidir, xırda kürdaşlardır, bir-iki millilər. Yəni, böylər yox, onlar bəzən görürsən cərrahi əməliyyatlar lazımdır onlara. Yəni, bəzən yalandan deyirlər ki, böyük daşları biz belə əridir, o yalandır. Yəni, çox çətin. Bu az-az, məsələn, tərkibi o yumuşaq
eriyen daşlar var ki, onlar ola bilər. O da təsadüfən olur. Ondan sonra həmin bitkilər mədəaltı vəzinin funksiyasını çıxıb gedən daşlar çox azdır. Bəli. Mədəaltı vəzinin funksiyasını yaxşılaşdırır. Orada o bərkiməni aradan qaldırır bitki. Ondan sonra o qazlı köpükləri düzəldir. Bağırsağın o kroniki qəbizliyini, ondan sonra da poliplər, orada vaspalenizlər var. Onların hamısını bitkilərlə tam nizama salmaq olur. Nə gözəl. Burada göstərmək istədiyiniz bir şey vardı. Bu nədir? Bu yağdır. Bunun tərkibində qliserində hazırlanır. Demə bu, indi bu saat qrip xəstəliyi yayılıb da. Yəni bundan tamponla ya da bir iki damcı arxasına uzanırsan, onu damızdırırsan burun dəliyinə. Yəni bir 10-15 dəqiqədən sonra axsırma başlayır. Sonra yumşaldır həm də. O kroniki qarmarı ehtiyacı olanda buralarda məsələn. O gəlir tökülür. Çox faydalıdır. Tərkib nədən ibarətdir? Tərkibin deyə bilərəm. Düz eləməyə bilərlər. Ona görə onu özüm hazırlam. Miqdarını deməyin. Sadəcə hansı bitkilərdir tərkibində? Onu ümumi deyin. Və bitkilərində yağlardır. Yağlar. Ondan bir də arı məhsuludur. Arı məhsulu. Başqa bitki də var. Biraz o çox təsirlidir, ət. Ona görə onu, elə şeylər var ki, onları insanlar özü eləyə bilmir. Yəni, mən əsas hazırladığım bitkilər hamısı müasir, əski farmakologiyada təsdiq olunmuş bitkilərdir. Yəni, heç bir yan təsiri yoxdur. Amerika kəşf eləmək. Bəli, heç bir fəsadı yoxdur. Məsələn, bax, bu eliksir var. Bax, bu eliksir. Məsələn, hüceyrələri təzəlir içəridə. Bunu burundan iyinəyəndə beyni gücləndirir, gözün görməsini yaxşılaşdırır. Limfa sistemin boyun, boğaz sistemində, məsələn, bir neçə yönə yumuşaldır, rahatlayır. Məsələn, qalxanavarı vəzidə, məsələn, o toksiki zoblar deyir, zəhərli zoblara. Orada maddələr mübadiləsi pozulur, onun ölçüsü böyüyür. Yəni, o zaman bəzən orada xırda kistalar da olanda, məsələn, bu eliksirlə onu kompresiyə edirsən, biraz uzun müddət çəkir, amma və eyni zamanda bitkilər verilir damcı ilə, o tam ərir gedir. Məsələn, bir saat yod çatışmamazlığından zob xəstəli bir çox rayonlarda var. Bəli, xüsusən bizim endemik bölgələrimizdə. Qidalanma ilə, su ilə bağlı, çatışmamazlığı ilə başlayır. Yəni, onların da müalicəsini, haradasa müalicə tam olunanlar var, məsələn. Bəzən görürsən, çox uzun müddətdir, neçə illərdir. Məsələn, çox adamın səbri yoxdur. Deyirlər, əşi, nə gec oldu otlar. Adamlar var, görürsən, bir yox, mən nə qədər çəkir, bir ildə olsa, 6 ayda, 8 ayda, 2 ildə, mən yavaş-yavaş deyir, səbrim var, deyir, müalicə eləyəcəm. Əslində, kimyəvi dərmanlarla zəhərlənməkdənsə, belə deyək, təbii məhsulları qəbul edib, heç olmasa fəsadsız bir müalicə getməsinin tərəfdarı olan insanlar, bəli, bugün çoxdur. Dişat xanım telefon xəttində deyirlər. Alo. Salam, Dirşad xanım. Hər vaxtınız xeyir olsun. Buyurun, işidirik sizi. Biz də sizi salamlayırıq. Rafiq müəllimi salamlayıram. Çox gözəl həkimdir. Mənim böyrəyimdəki duzları əridir. Ötküsəmi, mənə də altı vəzimi. Bacımın, oğlumun əskərliyi də ləkə var idi, ağ ləkə, nədə, qoltuq aldı. Gec olsa da onları müalicələdi. Bizim bir qohum xanım var, onun ötküsəsində daşlar vardır, onları əritdi. Çox gözəl, otlarla çox gözəl müalicə edir. Yenə də müalicə alırsınızmı, yoxsa artıq faydasını görmüşsünüz? Mən görmüşəm. Hamı da o ötküsəsində olan qohumum da görüb o. O ötküsəsində daşları əridir. Həkimlə müalicə edəndə alınmadı, ancaq... Otlarla çox gözəl alındı, həddindən artıq gözəl alındı. Çox gözəl də həkimdir. Mən onu gördüm, orada çox sevindim. Çox sağ ol. İşə də gecikmişəm, ona görə zəng elədim. Təşəkkür edirik, Dirşad xanım. Minnətdarıq zənginiz üçün. Rafiq bəy, zəhmət olmasa, çənizi götürün, istəyir siz əyləşək, siz də rahat olun, biz də bu tərəfə keçək. Bu arada tamaşaçılarımıza vurgulayır. Əksində, doktorumuz həmin nüansı xüsusilə doğru vurguladı ki, bəzən bitkilərlə müalicə, bəli, uzun-uzadı çəkə bilər, bəzən insanları bu yura bilər.
Ama istənilən halda bitkilərlə müalicə zamanı çox insan da bilir ki, yəni kimyəvi bir tərkib qəbul eləmir, yəni yan təsirləri olmur filan. Yeri gəlmişkən bu arada Rafiq bəyli şəxsən əlaqə saxlamaq istəyirsinizsə, ekranda əlaqə belə deyək nömrələri var, ünvan var. Götürə bilərsiniz, şəxsən özü ilə əlaqə saxlaya bilərsiniz. O da sizə təbii bitkilərlə hansı problemdə necə müalicə olunmaq lazımdır, bax bunun sirlərini sizə söyləyər və istənilən halda mütəxəssisə müraciət etmək lazımdır. Yəni həkimə gedin ya da təbib yanına gedin, fərq yoxdur. Can sağlığımıza qarşı diqqətli olaq ki, sonda belə deyək, can sağlığımız əldən gedib hər şeyi unutmayaq. Yeri gəlmişkən biz birazdan studiyamızda yeni evdə ev şəraitində necə yolkalar hazırlaya bilərsiniz? Bax, bunları sizə göstərəcəyik. Ola bilər ki, belə deyək, mağazadan almaq istəmirsiniz, özünüz fərqli bir şey hazırlamaq istəyirsiniz. Bax, bu barədə sizə biraz kömək eləyə bilərik. Yeri gəlmişkən bizim studiyamızda yerləşən doktorumuzun fikirləri var idi. Onu da eşidək, ardından davam eləyəcəyik. Buyurun, doktor. Əslində, şəfalı bitkilərlə bağlı idi, səhv etmirəmsə fikriniz. Buyurun. Şəfalı bitkilərlə bağlı bu xəstəliklərin müalicəsi ilə. Yəni, mən onu demək istəyirdim ki, axır dövrlərdə təbiət hadisələri, bəzi kataklizmlər, bəli, millətlər arası gedən bu münaqişələr, bunlar hamısı insanların psixologiyasına çox mənfi təsir eləyir. Məsələn, tsunamilər, zəlzələlər, bir də var, məsələn, öz yaxın qonşuluğumuzda olan canı bir, qanı bir türk qardaşlarımızın bu bir ildə, məsələn, orada baş verən, məsələn, bu teraktlar, insan tələvatı, bunlar bizə daha yaxın olduğu üçün insanlarımız onu daha yaxından hiss eləyir və onların içində sanki yatmış bir ildən, iki ildən sonra baş qaldıracaq hər hansı bir xəstəlik daha tez biruzə verir. Və bunları bu tək bitkilərlə yox, insanların psixologiyasını dəyişmək üçün ilk növbədə insanları inandırmaq lazımdır ki, bəli, səndə bu xəstəlik tez bir zamanda sağalacaq. Əsas odur ki, insan özü özünə inam olsun və kompüterləşdirsin beyindəki, məndə heç nə yoxdur. Və bu xüsusiyyətlər Rafiq Cərullayevdə var, həmi gözəl psixoloq kimi və həm də bitkilərlə bu xəstəliklərin qabağını almaq üçün. Yəni, bəzən, hər istiqamətdən insanlara kömək eləyə bilər. Bəli, hər istiqamətdən insanlara kömək eləyir. Bəzən insanlar düşünür ki, bu bitkini mən qəbul elədim, bu mənə hasan təsir eləyəcək. Tamaşaçılar bilsinlər ki, o bitkilərin heç bir ziyanı yoxdur. Bəli. Xeyrindən başqa ziyanı yoxdur. Ən azı 5-6 ay o deyilən nüsxə ilə, reçept ilə o bitkiləri qəbul etdikdə ən azından, deyirəm, 5-6 aydan sonra onun nəticəsini görəcək. O xeyrin göyərtilərin, yəni o cücərtilərin görəcək. Sonra da yavaş-yavaş o xəstəlik ondan tamamilə uzaqlaşacaqdır. Doktor, əslində problem ondadır ki, biz batmanla qazandığımız, belə deyək, o daha doğrusu misqal qazandığımızı, belə deyək, o azarı tez bir zamanda dəf eləmək istəyirik. Əslində səbrimiz çatmır bunu eləmək. Bəli, insanlar elə az-azda yola verməliyik onu. İllərlə, 20 illə, 30 illə yığdığı xəstəliyi istəyir ki, tez bir zamanda bu xəstəlik bundan çıxsın, əl çəksin. Elə şey olmur, sən bunu 20 ilə qazanmışsan. İndi necə istəyirsən ki, bu 5 gündə, 10 gündə, 15 gündə sənin qan təzyiqin yuxarıdırsa, hər hansı bir iynə vurub onu salmaq olar. Yəni, bu ilkin təzili yardımda bəzi o kimyəvi preparatların rolu danılmazdır. Ancaq xroniki halda, məsələn, qaraciyyər xəstəlikləridir, insan orqanizmasının laboratoriyasıdır. Yəni, qəbul edilən iynə və yaxud da ağız vasitəsilə qəbul edilən bütün qidalar, kimyəvi dərmanlar hamısı gedir qaraciyyərdən keçir. Lazımsa qaraciyyər onu buraxır, lazım deyirsə orada sintez eləyir, onu nitronlaşdırır, laboratoriyada oradan buraxır. Birinci növbədə qaraciyyərin funksiyasını bərpa eləyib sağaltmaq lazımdır. Ondan sonra, məsələn, o biri orqanların müalicəsi ilə məşğul olmaq lazımdır. Təşəkkür edirik, doktor. Alqışlayın doktorumuzu. Yeni il ağacı və ya milad ağacı.
dünya ölkələrində yeni il və milad bayramlarını qeyd etmək üçün əsas atribut və simvoldur. Yeni il rəmzlərindən biri olan yolka bayram əhval ruhiyyəsi yaratmaqla yanaşı, olduğu məkana da yaraşıq verir. Yeni il öncəsi bəzi ölkələrdə təbii şam ağaclarının kütləvi surətdə kəsilməsi ekolojiyaya böyük ziyan vurur. Amma mütəxəssislər hesab edirlər ki, süni şam ağacları ətraf mühitə təbii şam ağaclarının kəsilməsindən daha çox zərər vura bilər. Hazırda əksər insanların yeni il üçün qurduğu yolkalar sünidir. Bu yolkalar isə sağlamlığımız üçün təhlükəli ola bilər. Heç bir sanitar və gigiyenik qaydalara cavab verməyən, keyfiyyətsiz, plastik, süni yolkalar görünüşü gözəl olduğu qədər də zərərlidir. Onun tərkibi süni olduğundan otaq temperaturunda belə ətrafa ziyanlı maddələr yayır. Bu da insan orqanizminə əsasən də azyaşlı uşaqlara mənfi təsir göstərir. Yolkaların düzgün quraşdırılmamasının nəticələri isə daha zərərli ola bilər. Quraşdırılma yeri, üzərindəki oyuncaqlar, işıqlar və s. xüsusi qaydalara uyğun olmalıdır. Şam ağacı yolka qurularkən yanğın təhlükəsizliyi qaydalarına ciddi əməl edilməlidir. Birinci növbədə yolka şam ağacı yerə möhkəm bərkidilməlidir. Şam ağacı bərk dayaqlar üzərində elə quraşdırılmalıdır ki, onun budaqları tavana və divara toxunmasın. Yolkanın bəzədilməsi və işıqlandırılması zamanı diqqətli olmaq lazımdır. Şam ağacını tez alışan materiallardan hazırlanmış oyuncaqlarla və pambıqla bəzədilməsi çox təhlükəlidir. Elektrik cərəyanına birləşdirilmiş yolka ağaclarını nəzarətsiz qoymaq olmaz. Odur ki, yanğın təhlükəsizliyinə ciddi riayət edək və şam ağacları seçərkən diqqətli olaq. Bəzədiyiniz şam ağacları evinizdə sevinc, xoş anlar bəxş etsin. Bugün interaktivimizdə belə bir sualımız var. Sizcə yolka və yolka oyuncaqları zəhərlənməyə səbəb ola bilərmi? Sizin fikirləriniz də bizim üçün önəmlidir. Hə, yox və neytral olaraq cavablarınızı göndərin. 33% insan bəli deyə düşünür. 46% insan isə xeyir deyə fikirləşir ki, yolka və yolka oyuncaqları zəhərli ola bilər və ya bilməz. Fəriyyəl, evdə balaca varmı? Bəli, var. Neçə yaşı var? Hələ bir yaşı yoxdur balaca. Bir yaşı yoxdur, cəhər. Neçə, adı nədir? Nur. Nur. Öpürük buradan Nur balanı. Yolka qurmusunuz mu? Bəli, qurmuşum. Necə eləmişsiniz? Özün almışsınız yoxsa özünüz nəsə bir şey yaratmışsınız? Almışam. Almışsınız. Artıq yolkası var Nur balanın. Bəzən ola bilər ki, evdə insanlar bir az fərqli olan nələrisə istəyirlər. Bax, bunu da studiyamızda bir neçə nümunə ilə bizim əməkdaşlarımız göstərməyə çalışıblar. Bəzən də yerə qənaət etmək üçün insanlar fikirləşirlər ki, hə, böyük yeni il ağaclarından istifadə eləməsinlər. Səbuhi bəy, fikriniz nədir? Yolka ilə bağlı, qoy, onu deyim ki, biz əvvəl o Sovet dönəmində uşaqlığımız o vaxta düşüb, həyətimizdə yaxud meşəlik olurdu, böyük yolka ağaclarından bir dənə yaxşı belə deyək, sambalı, qollu budaqlı bir budağın kəsirdik. Yəni ağaca zərər vurmamaq şərti ilə və gətirib onun altına taxta qoyub, evdə müsmarlayıb düzəldirdik. Həm canlıdır, həm də o gec quruyur da. Bir həm ay, də xüsusi gözəl qoxusu olur onun evdə. Olur. O vaxtda indiki kimi deyildi oyuncaqlar. Bir balaca yerə düşdü, şüşədən idi. Amma bir dəfə elə oldu ki, oyuncaqların hamısı qırılmış forma olduğuna görə, o qırılmışları aşağı pambıq qoyardıq. Bizdə pambıqçılı rayon olub deyə pambıq problemi olmuyor. Pambığın üstünə o qırılmışları tökəndə o da gözəl ışıqlı olurdu. İşıq efekti verir. Bir də qırmızı, müxtəlif rəngli kağızlardan ən müxtəlif, ən meyvə kimi, həm bir tas kimi düzəldirdilər. O, məncə, bu biri, belə deyim, oyuncaqlardan daha effektli idi. Daha o vaxt belə işıq, yanıb sönən işıq nadir hallarda olardı. Aha. Çox bahaydı o vaxtki imkana görə. Bəli. Amma belə o kağızlardan gözəl düzəlirdi. İnanın, üstünə kleylə, belə deyək, yapışqanla nələrsə eləyirdilər. Balaca o, belə deyim, o kağız qovluq deşən şeylərinə çoxlu deşib, rəngli kağızlar belə səpələnirdi qar tumu. O gözəl, həyəcan verici idi. Amma indi baxsan hər yerdə var, aldın, qoydun ora. Qeyri-adi olanda, təbii olanda, yol kağacı da, digər şeylərdə o daha gözəl olur. Qiymətə gəlincə, qiymət yenə də heç də sərfəli deyil. Əslində, çox insana görə qiymət yenə də əl yandırır. Bir reportajımız olacaq, oyuncaqların zərəri ilə bağlı davam eləyəcək yenə də efirimizdə. Suallarınız varsa, buyura bilərsiniz.
artıq bir neçə gündən sonra ölkəmizdə yeni il bayramı qeyd olunacaq. Elə buna görə də şəhərimizin küçə və prospektlərinə yeni il atributları, yolka və bir-birindən gözəl bəzək oyuncaqları bəziyir. Yolka demişkən, satışda olan yolka ağacları, oyuncaqları qiyməti ilə yanaşı, keyfiyyəti ilə də seçilir. Marketimizdə satılan oyuncaqlar hamısı şüşədən yox, plastikdəndir və bunlar uşaqlar üçün sınma təhlükəsi zatı yoxdur, uşaqları belə əlinə batmaq ola bilməz. Bunlar həm də keyfiyyətlidir, oyuncaqlar Çin malı yox, Avropa ölkələrindən, xaricdən gətirilənir və bunları bir neçə ildə işlətmək mümkündür. Mütəxəssislər bildirirlər ki, keyfiyyətsiz oyuncaqların tərkibində toksiki maddələr, o cümlədən uşaqlar üçün zərərli olan civə, qurğuşun maddələri var. Bu maddələr də uşaqların immun sisteminin, mədə bağırsağının pozulmasına səbəb olur. Həmçinin allergik xəstəliklər yaradır. Yeni il atributlarından ən önəmlisi yolkadır. Yolka alarkən də alıcılar bir şey maraqlandırır ki, görəsən yolka keyfiyyətlidir, yoxsa keyfiyyətsiz. Mütəxəssislərin sözlərinə görə keyfiyyətli yolkanı keyfiyyətsizdən ayırd eləmək üçün əlimizə yaş bir parça alırıq və onu yolkaya sürtürük. Əgər yolka ağacının rəngi çıxmırsa və rəngində heç bir dəyişiklik olmasa, deməli həmin yolka keyfiyyətlidir. Yeni il oyuncaqları alarkən satış mərkəzindən mütləq məhsulların sertifikatını tələb edin. Onların keyfiyyətinə yalnız məhsulun təhlükəsizliyini təsdiq edən sertifikatla əmin olmaq mümkündür. Əslində, ev şəraitində hazırlamaq daha maraqlı olur. Həm uşaqlar üçün əyləncəli keçir, həm də ki, cibinizə də xeyirdir, bunu da eləyə bilərsiniz. Doktorumuz əslində fasilə müddətində vurguladı ki, mən də istəyərdim ki, onların zərəri barəsində deyim, buyurun deyin, eşitsin tamaşaçılarımız. Məsələ burada ki, bu oyuncaqlar, yəni əşyalar xarici ölkələrdə çoxu, da fabrikalarda istehsal olunur. Bunun da onlar sintetik şeylərdən təşkil olduğuna görə, yəni, uşaqlar ən çox maraqlıdır, ona əl vırırlar, sındırırlar, sonra bilmirlər, görürsən, valideynlər baxmır, əlini ağzına vırır, ondan sonra zəhərləmə baş verir. O gün olmur, müəyyən vaxt keçəndən görürsən, allergiya başlayır. Mən bir çox adamlar müraciət ediblər, məsələn, klokla uzun müddət işləyən adamlardır, ondan sonra belə sintetik şeylərlə əllərində eqzemalar olub, məsələn, müalicə olunur, çox hasan dəri problemləri yaşayırlar, ciddir. Amma görürsən, belə dəri xəstəliklər əmələ gəlir. Onu elə diqqət eləmək lazımdır. Xüsusən də uşaqlar üçün maraqlı olduğuna görə uşaqlar ən çox onlara toxunurlar, onlara istifadə edirlər. Onu da maddeyinlər yerə diqqətli olsun ki, vurmasın əlin vurmağa. Yaxşı olar ki, əl vurmasınlar, elə mi? Əlbəttə. Tariq, bürcün nədir? Oğlaq bürcün. Oğlaq bürcün. Bizdən istəyirlər ki, siz 3-3 yenə də bürclərdən deyəsiniz. Çünki siz efirdə olduzsa, hər kəs öyrənmək istəyir. 2017-də hansı bürclərə necə düşərli olacaq? İcazə verin, bu dəfə ənənəni bir az pozaq, ümumi danışaq. Əvvəlcə bildirim ki, bəzən tutaq ki, xoruz ili yanvarın birindən deyirlər. Əslində, yanvarın birində ancaq təqvim ili dəyişir. Bəli, bəli. Bu, Çin, Çin şərq təqviminə görə il yanvarın 20-sindən fevralın 19-una qədər olan müddətdə dəyişir. İndi bu dəfə xoruz ili yanvarın 28-ində girəcək. Yəni, o vaxta qədər hələ meymun ildir. Yanvarın 28-ində Bakı vaxtı ilə 4.06-da sər-sər başlayır. 15 fevral 2018-ci ilə qədər. Bu, çox uzun il olacaq. Yəni, 12 aydan az qala bir xeyli çoxdur. Və hər ilin, belə deyək, astronomik, astroloji göstəriciləri var, hər ilin aparıcı bürcləri var, həmən aparıcı bürclərin üstünə uyğun uğurlu illər var. O baxımdan 2017-ci il, yəni xoruz ilinin aparıcı iki bürcü var ki, birinci yerdə oğlaqdır, ikinci yerdə su tökən, yəni dolça. Bunun biri torpaq ünsürüdür, digəri hava ünsürü. Torpaq ünsürü, yəni oğlaqdan başqa buğa və qız bürcü. Bax, buğa, qız, oğlaq. Əkizlər, tərəzi, su tökən bürcü. Yəni, bu 6 bürc üçün daha uğurlu bir dönəmdir. Bəli, ildir. İllərdən də astrologiyada var, hər ilin dostluq üç bucağı var. Xoruz ilinin də dostluq üç bucağı, deməli, öküz və ilan illəridir. Yəni, xoruz, öküz, ilan. Bu illər bu il daha şanslı, daha, belə deyim, keyfiyyətli dönəm yaşayacaqlar. Amma o demək deyək ki, digərlərinə belə bir şey yoxdur. Çünki mən həmişə deyirəm, dəfələrlə demişəm, bir daha deyirəm, yəni bürcü ili qoyuruq bir qırağa, yəni bir qırağa qoymasaq da, nəzərə alırıq, amma
əsas ilin özünün bizdən tələb elədiyi işləri görməliyik. Yəni, hı-hı, o ilin bizdən tələb elədiyi vəzifələri icra eləsək, ilin uğrunu qazanacaq. Əjdahanın dostları kimdir? Əjdahanın dostları Siçovul və Meymun. Necə maraqlıdır? Yəni, hesablamaq asandır. Hı-hı. Hər il özündən 4 il, sonra 8 il, 12-ci artıq özünə düşür deyə 4 və 8 yuxarı aşağı fərqi yoxdur. Aha. Eyni illərə düşür. Onlar dostdur. Amma 6-cı il artıq belə deyək, itəliyirlər. Məsələn, əjdaha elinin 6-cı bürcü itilidir. Bunlar bir-birinə biraz uzaq olsalar yaxşıdır. Aha. Bu arada mən interaktivimizin sualını bir də vurğulamaq istəyirəm. Əgər fikri olan tamaşaçılarımız varsa buyursunlar. Sizcə yolka və yolka oyuncaqları zəhərlənməyə səbəb ola bilərmi? Xüsusən də belə deyək, marifləndirici çarxlar da gedir. Yeri gəlmişkən yanğınla da çox ehtiyatlı olun. Çünki demək olar ki, yolkanın üzərində olan hər şey elə demək olar yolka özü də alışmağa çox meyillidir və bir anda alova qərq ola bilər. Ona görə də işıqlardan ehtiyatlı olar. Xüsusilə də insanlar və balacalar çox xoşlayırlar ki, yolkanın işıqları olsun. Sözsüz yolka işıqsız gözəl görünməz, amma təhlükəsizlik yadımızdan çıxmasın. Yeni il gəldi, hamı küçən ağacını bəzəmək barədə düşünür. Amma biz bunu düşünmürük. Küçən ağacının faydasını düşünürük. Bu ağacın həm yarpaqları, qozaları, həm də qətranı sağlamlıq üçün çox xeyirlidir. Onlar ilk növbədə mikrobların inkişafına mane olan antiseptik xüsusiyyətə malikdir. Yara təmizləyici və sağaldıcı kimi də olduqca təsirlidir. Bəlğəm gətirici bitki, asma, bronxit, nəfəs darlığı zamanı köməyinizə gələ bilər. Möcüzəvi küknar, mədə və bağırsaq yaralarında, yeniyetməlik dövründə yaranan sızanaqların müalicəsində, ginekoloji xəstəliklərdə, sidik yollarında problem olduqda, revmatizm və baş ağrılarında, qan azlığında, eləcə də qaraciyərin özünün yenilənməsində çox faydalıdır. Saç tökülməsindən əziyyət çəkirsinizsə, yenə də bu bitkidən yararlana bilərsiniz. Küknarın C və E vitaminləri ilə zəngin olan qozaları, qrip, soyuq dəymə kimi tez-tez rast gəlinən xəstəliklər zamanı əvəzsiz şəfa verici vasitədir. Həqiqətən şam ağacının xeyri var mı? Şam ağacının əlbəttə oksigen var onun tərkibində, ona görə oksigen yayır. Bəzi insanlarda fikir tam əksinədir, karbon deyə fikirləşirlər. Yox, ən çox oksigen var, ona görə də bütün meşələrin əksəriyyətində görürsən ki, yolkanı çox aldıblar şam ağacının. Tozu da çəkilir. Həm də şam ağacının tumurcuğundan çox, məsələn, boğaz burun yollarında, nəfəs yollarında bir çox dərmanlar hazırdır onlardan. Ondan sonra onun o iynə kimi yarpaqlarından, məsələn, vannalar, xvoyn vanna deyirlər, məsələn. Aha. Həmən ondan hazırlar. Reumatizm xəstəliyində, ondan sonra birləşmiş toxumaların iltihabında, vaspalinlərdə. Bu yaxınlarda kolleqalarımızla bir ara aradaydıq. Onlardan biri belə bir fikir səsləndirdi ki, sən demə, vərəmin də qarşısını alırmış şam ağacı. Bəli, bəli. Deməli, nəfəs tamam, yollarına xüsusilə xeyirlidir. Bəs nəfəs yollarına yaxşı təsir edir də, ona görə. Mən üzr istəyirəm, bir kitab var məndə, ağacların, bitkilərin belə deyək, mistikası. Aha. Yəni, orada şam ağacı haqqında yazıb ki, evin aurasını müsbət mənada dəyişir. Aha. Yəni, evə xoş enerji verir. Aha. Bəzi ağaclar var, yəni ziyanlısından da yəni, amma şam ağacı haqqında konkret yazmışdı ki, evdə belə deyək, sülhə, bəlkə kiməsə gülməli gələr, hər halda bir enerji varsa, o enerji insan emosiyasına, insan düşüncəsinə təsir edir, evdə sülh yaradır. Ondan nə qədər çox olsa, bir o qədər deyir, yaxşıdır. Yəni, ona görə təbiisi təbii ki də, belə yox. Sünisi yox. Biz sözsüz təbii olanından danışırıq və onun faydalarından danışırıq. Görürsünüz, bu təbabətdə də rolu böyükdür yolkanın. Nəinki belə deyək, evimizi dekorativ olaraq bəzəməsində. Amma meşələri qırmayın, yəni elə bir sünisindən istifadə etsək yaxşıdır. Mən istəyirəm, auditoriyamızda məktəblərimiz əyləşib. Maraqlıdır mənim. Mən hələ belə deyək, ev şəraitində hazırlanmasına danışmazdan öncə onlardan soruşmaq istəyirəm. Bəlkə elə onlar da eləyiblər. Ev şəraitində yolka hazırlayan var. Məsələn, bax, bizim masamızın üzərində belə bir nümunə var. Bizim əməkdaşlarımız hazırlayıblar. Belə bir şey eləyən var evdə? Evdə yolka bəzəmisiniz? Kim bəzəməyib? Kimin evində bəzəməyiblər? Hamı da bəzənib. Nə ilə bəzəmsiniz? Doktor, zəhmət olmasa mikrofonu balacalara ötürək olarmı? Götürün. Zəhmət olmasa bir nəfər götürsün.
Ötürməyin, kimsə danışacaq. Ötür. Hə, xoş gəldin. Adını de öncə. İbrahim. İbrahim, İbrahim xoş gəldin. Sağ. İbrahim, nə vaxt bəzəmisiniz yolkanı? Bir həftə bundan qabaq. Bir həftə bundan qabaq. Adətən məktəblilər həvəsli olurlar. Dekabr belə deyək, başlayan kimi yolkanı birinci olaraq bəzəyirlər. İşıqları varmı yolkanın? Bəli. Harda qurmusuz? Salonda. Salonda qurmusuz. Nə boydadır? Boyda. Bizim yolkamız boyda olar, eləmi? Bax, belə deyək, özün evdə yolka qurulmasaydı, sünni olmasaydı, özün necə hazırlayardın yolkanı? Bizim məsələn, bax, orada əyani vəsaitlərimiz var. Bizim əməkdaşlarımızın qurduğundan birini sən hazırlaya bilərsən. Hə? Bəli. Niyə gülürsüz? Hazırlaya bilərsən. Gəl mənimlə hazırlayaq, olar? Gəl. Gəl, mən sənə kömək eləyəcəm. Əslində... Gəl, İbrahim, gəl. Geri gəlmişkən, üzərində olan bəzəklər də elə yeni ilin simvollarına oxşayır. Burada bizim kağızımız var. Hə? Nə ilə yapışdıracaq? Sadəcə göstərəcəyik. Hə? Göstərmək üçün qoymuşuq, deyirlər. Məsələn, bax, elə bizim masamızın üzərində olanı da demək olar ki, bizim əməkdaşlarımız hazırladılar. Yeri gəlmişkən, yeni ildə yolk eləyə bilərsiniz. Noruz bayramında da kösanın papağı eləyə bilərsiniz. İstifadə eləyə bilərsiniz bir neçə variantda. Hazırlaya bilərsən onu. Hə? Hazırla zəhmət olmasa. Çox sadədir, çox bəsitdir və yerə gəlmişkən onun üzərinə hansı rəngdə, hansı formada və hansı bəzəklərlə istəsəz özünüz rəhliyə bilərsiniz. Götürüm, hə? Sənə rahat olsun. Hə? Qoy burada zəhmət olmasa sənə rahat olsun. Kim istəyir dostuna kömək eləmək? Çox gülən kimdir? Gəlin. Kim belə deyək, kömək eləmək istəyirsə buyursun, gəl. Çox gülürsən. Gəl. Hə. İbrahim, neçənci sinifdə oxuyursan? 8. 8-ci sinif. Necə oxuyursan? Orta. Orta. Ən çox sevdiyin fən? Azərbaycan dili. Azərbaycan dili. Neçə alırsan Azərbaycan dili fənnindən? 5. 5 alırsan. Müəlliminin adı nədir? Məhsəd müəllim. Məhsəti müəllimə. Buradan salam göndəririk. Məhsəti müəlliməyə də, ümumiyyətlə, İbrahimin sinif yoldaşlarına da, bütün müəllimlərinə də. Hə, zəhmət olmasa. Hə, bur, bur, bur. Ay, sağ ol, yıx. Hə. Yeri gəlmişkən, bu şəxsən biz evimizdə yolkamızın üzərini özümüz oyuncaqlarla bəzədik. Gəzdim bir neçə oyuncaq mağazasına, gördüm ki, hamısı bir-birinə oxşuyur. Dedim, gəl fərqli bir şey eləyək. İnanın, evdə bir coşku var idi, elə sevinirdilər. Hə, biri də hazır oldu, gəl asaq bunu da. Düşünürəm ki, alıb gətirib asmaqdan o daha böyük canfəşanlıq yaradır evdə uşaqlarda. Hə. Qatlayaq içəri. Artıqlarını içəri qatlayaq. Mən sənə kömək eləyəm. Ay, sağ ol. Hə. Aha, aha, aha. Nə oldu? Bir sözlə, adi kağızdan belə olsa, ya da ki, həyətdə olan taxtalardan belə yolkanı evdə hazırlamaq çox rahatdır. Bəlkə də elə, belə deyək, zəhərli olan nələrsə evimizə gətirməsək daha yaxşı olar. Davam edirik. Bugün interaktivimizdə də belə bir sual var idi ki, sizcə yolka və yolka oyuncaqları zəhərlənməyə səbəb ola bilərmi? Sizin fikirləriniz bizim üçün önəmlidir. Bəli, deyə 52% insan fikirləşir, 51% insan. 27% insan isə fikirləşir ki, xeyr, yolka və yolka oyuncaqları zəhərlənməyə səbəb ola bilməz. Digər insanlar neytral olaraq fikirləşir. Yer gəlmişkən, doktorumuzdan bir daha soruşarıq. Bu arada biz talasmiyalı uşaqlarla bağlı bir tədbir keçirilib həmrəylik günü münasibəti ilə. Bilirsiniz, qarşıdan həm yeni il, həm də Dünya Azərbaycanlarının həmrəylik günü gəlir. Tədbiri izləyək, ardından davam edəcəyik. Hər bir uşağın qayğıya, sevgiyə ehtiyacı var. Sağlamlığında problem olan balacalar isə daha çox diqqətə ehtiyac duyurlar. Bu, təbii ki, talasemiyalı uşaqlara da aiddir. Onların əhval-ruhiyyəsini qaldırmaq, çöhrələrində təbəssüm yaratmaq üçün bir saylı uşaq stomatoloji poliklinikasında aksiya keçirilib. Bura talasemiyalı uşaqları dəvət eləmişik.
biz dedik ki, orada həm stomatoloji müayinə aparaq. Əgər hansısa problemlər varsa, biz onları dispanser qeydiyyatına götürək. Onların dişlə necə qulluq eləmək lazımdır, onları da başa salaq. Ümumiyyə Səhiyyə Təşkilatının belə bir qərarı var ki, əgər ağız boşluğuna düzgün qulluq olunarsa, ağız boşluğu xəstəlikləri 80-85% azalır. Aksiya zamanı uşaqların müayinəsi ilə yanaşı, onlara dişlərə qulluq haqqında məlumat verilib, belə tədbirlərə ehtiyac olduğu da vurgulanıb. Bizim talasemiyalıların stomatoloji problemləri çoxdur. Pilusda talasemiyalı xəstələri olduqlarına görə hara geçsək problem yaşayırlar ki, biz onları müalicə eləyə bilmərik. Böyük bir riskdir bizim üçün. Mən hər bir cəmiyyətə də çatdırmaq istəyirəm, bütün xəstəxanalara da çatdırmaq istəyirəm. Talasemiya xəstəliyi risk deyil. Bu sadəcə adi bir yaşam tərzidir. Qan alırıq, gemofiliya da biz deyilik. Yəni diş çəkilsin, qan dayanmasın. Bizdə normal prosedurdur. Bu gün biz bura gəlmişik. Minnətdarıq rəhbərliyə ki, bizi dəvət eləyiblər. Lakin biz bunun davamını gözləyəcəyik. Uşaqları əyləndirmək üçün tədbirdə Şaxta Baba və Klon da iştirak edib. Balacalara hədiyələr də verilib. Çox az vaxtımız qalıb deyilərsə, bu vəsli fikirlərinizi eşidək zəhmət olmasa. Hər kəsə uğurlar arzuluyuram. Arzu edirəm ki, necə deyərlər, heç kimi xoruzun qoltuğuna verməsinlər. Aha. El eləsin, gelə səhv çıxartmasın. Uğurlar, yəni Azərbaycan xalqı elə xalqdır ki, çox zəhmət keçdi, belə deyək, daşdan da çörək çıxarda biləndi. Tək ki, yad ünsürlər mane olmasınlar. Tək ki. Sülh olsun, bəli. Yəni insanların içində qalan bir o Qarabağ dərdi asanlıqla həll olsun, itkisiz həll olsun. Belə uğur, firavanlıq arzuluyuram. Ən böyük xoşbəxtlikdir. İnsanlar çox zaman bunu başa düşmürlər. Gecə yatanda başımızı yastığımıza rahat qoymağımız. Bəli. Ən böyük sərvətimiz budur, bunu dəyərləndirək. Tariyelin yaxşı mənada xoruzunu qoltuğuna verəcəyik. Amma yaxşı mənada. Çox gözəl heyvanlar gətirdi bizə, o xoruzları gətirdi. Hərəsi bir növdən. Yeri gəlmişkən hobbisidir, onunla məşğul olur. Qiyməti 50 manatdır. Müxtəlif rəngləri var. İstəsəz ala bilərsiniz. Tariyelə müraciət eləyə bilərsiniz. Tariyel dedi ki, mən onun tarixindən danışmaq istəyirəm. Qısaca olaraq Tariyel, eşidək səndən o fikirləri. Yəni bu cins təzə yayılıb bizim ölkəmizdə bir neçə ildir. Aha. Yəni çox insanda da belə orijinal variantda yoxdur. Yəni ayağı tüklüdür, ancaq belə formada deyil. Aha, bu heyvanlar yəni orijinaldır. Bunların tarixi 2000 əvvələ dayanır. 2000 il əvvələ. Bəli, 7 rəngi var bizdə. Ancaq ən çox orijinal deyək 4 rəngi var. Brahma Dark, studiyada olan Brahma Gold-dur, Brahma Light-dır və Brahma Buff-dır. Elə ölkələr var ki, bəli, elə ölkələr var ki, digər qarışıq rəhləri ölkəyə girişinə qadağa qoyub. Məsələn, Amerikada qarışıq, yəni orijinal olmayan bu növləri ölkəyə buraxmırlar. Yəni, qan təmiz olsun, gen dəyişilməsin deyə, bəli, icazə vermirlər. Hətta genini belə qoruyurlar onlar, deyə mi? Nə gözəl. Orijinallığı da, yəni, baxanda özüzdə gördüyünüz kimi məğrur duruşu var, yəni, ilinə uyğundur. Gəzişi də çox maraqlıdır. Maraqlıdır. Həm də bədən quruluşu və ən çox da ayağının tüklənmə formasına görə, bəli, seçilir, orijinallığı seçilir. Təşəkkür edirik məlumat üçün. Rəf Göy, sizin fikirlərinizi eşidək sonda. Mən arzum odur ki, cəmatımız 2016-cı ildə hansı ki, bu vəzifəli şəxslər, ondan sonra bir çox iş adamları, o buraxdığı səhvləri 2017-cə təkrar eləməsin. Böyük o səhvləri düzəltsinlər, həm cəmatımız yaxşı yaşasın, yaxşı maaş alsınlar. Bundan sonra ticarət, sənaye, hamısı bütün güzaran yaxşı olsun demək istəyirəm. Onda həm cəmatın əhval ruhiyyəsi yaxşı olacaq, stres azalacaq, həm də dövlətimizin əhval ruhiyyəsi yaxşı olacaq. Bu da ən çox kimdir? Məmurlarımızdan, parlament işçilərimizdəndir, deputatlarımızdan asıldı. Allah köməkləri olsun. Təşəkkür edirik biz sizə də, biz izləyən tamaşaçılarımıza da. Və ən əsası odur ki, canımız sağ olsun və həqiqətən də başımızı yastığa sakit qoymağımızın qədrini bilək. Bu ən önəmlisidir. Yediyimiz yemək, rahat yeməyimiz bu çox önəmlidir. Bax, bunun qiymətini bilmək lazımdır. Bu həqiqətən də sərvətdir və bu sərvətin qiymətini bilək. Bir sözlə, canınız sağ olsun, qarşıdan gələn ilimiz üçün bu həftəni ayırmışıq və 2017-yə qədər, Qırmızı Xoruz ilinə qədər efirimizdə çalışacağıq. Həmin ili təmsil edən eyni zamanda sonu can sağlığımıza dayanan məsələləri qaldıraq. Auditoriyamıza təşəkkür edirəm. Çox sağ olun gəldiyiniz üçün. Çox şən idiniz.
Həmişə bax üzünüz belə gülsün. Sizin o üzünüzün gülüşünü heç nə soldurmasın. Sağ olun, özünüzə yaxşı baxın.